Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Rusiyada fəaliyyət göstərən Reyhan adlı Azərbaycanlı müğənni avtomobil qəzasında vəfat edib. Bu haqda axşam azı açıqlamasında aparıcı Sərxan Kərəmoğlu deyib. O bildirib ki, qəza zamanı avtomobildə 4 nəfər ölüb. 30 ildir Rusiyada yaşayır. Əslən Yevlaqlıdır. Toya gedəndə qəza keçiriblər. Reyhan vəfat edib. Digər musiqiçilər xəstəxanadadır. Reyhan yaxşı müğənni idi, amma özünü heç vaxt reklam etmirdi. Allah rəhmət eləsin.